Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiya-Ukrayna müharibəsinin davam etdiyi vaxtda Bolqaristanlı öngörücü Baba Vanganın Prezident Vladimir Putin və 2023-cü illə bağlı verdiyi prognozlar yenidən gündəm olub. Mətbuat az xəbər verir ki, maraqlıdır ki, Vanga Putinin adını bilmədən onun barəsində prognoz verib. Vanga 1979-cu ildə yazıcı Valentin Sidorovla müsahibəsində bildirib ki, Vladimir və Rusiyanın şöhrəti dünyaya yayılacaq. Rusiyanı heç kim dayandıra bilməz. Putin dünyanın ağası olacaq. Vanga 2023-cü ildə yerin orbitində dəyişiklik olacağını irəli sürsə də, səbəbləri barədə açıqlama verməyib. Vanganın digər prognozu yerdə bugünə kimi görünməmiş miqyasda günəş fırtınasının baş verəcəyi ilə bağlıdır. Vanga 2023-cü ildə atıb.